5 il heç bir məqalə yazmayan birinə alim kimi baxmıram. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev Yaşıl Ardım gündəliyində təhsil mövzusunda keçirilən konfransda çıxışı zamanı deyib. Onun sözlərinə görə, kimsə özünü elm adamı kimi təqdim edəndə ilk iş databazaya girib həmin şəxsin yazdıqlarına baxmasıdır. Stat. Görəndə ki, adam həmin müddətdə heç nə yazmayıb, səmimi olaraq 5 il heç nə yazmayıbsa ona alim kimi baxmıram. Davranış belə olmalıdır. Hamı bir-birinə belə baxanda davranışlarımız əsaslı şəkildə dəyişəcək. Alim olmaq, elmlə məşğul olmaq, yazmaq deməkdir. Başqa insanların da bu məqalədən yararlanması da yazılan işin keyfiyyətini müəyyən edir. Statın sonu.